Məsələdir, sənin Allaha, sənin istədiyin kimi ibadət etməyin deyil. Məsələ Allahın sənin necə ibadət etməyi istəməsidir. Sən ibadət etmək istəyirsən, elhamdülillah. Allah necə istəyir səndən, sən ona bax. Səni öz qarşısında necə qul görmək istəyir, necə iman etməyi, necə etiqadı qurmağı istəyir. Sən o cür etməlisən. Özün istədiyin kimi yox. Özün istədiyin kimiyə gələndə bu nədir? Şər və fəsaddır. Havadır, nəfsi istəklər, qəlbin zülməti və xəstəliyidir. Bidət də elədir, insanı havaya tabi olmağa aparır. Bax, uca Allah Azze və Cəllə nə buyurur? فَاِنْ لَمْ يَسْتَجِيبُوا لَكَ فَعْلَمْ اَنَّمَا يَتَّبِعُونَ اَهْوَاءَهُمْ Ayənin əzəmətinə baxın. Əgər onlar sənə cavab verməsələr, bil ki, onlar nəfslərinin istəklərinə uymuşlar. وَمَنْ أَضَلُّ مِمَّنِ اتَّبَعَ هَوَاهُ بِغَيْرِ هُدًى مِنَ اللّٰهِ اِنَّ اللّٰهَ لَا يَهْدِ الْقَوْمَ الظَّالِمِينَ Yaxşı, bunlar sənə tabi olmadılar, öz nəfsi istəklərinə tabi oldular. Bunun təhlükəsi nədir? Allah Azze ve Celle ayənin eyni ayədir, ayənin sonunu belə gətirir. Allahdan bir doğru yol göstəricisi gəlməyincə, öz nəfsinin istəyinə uyandan daha çox azmış kim ola bilər? Allahu Akbar. Daha çox, və mən adallu, bundan da azğını var yəni, bundan daha çox azmış kim ola bilər? Ən azğını budur, ən azmışı budur. Allahdan gələn bir dəlil olmadan öz nəfsi istəyinə uyan. Bunu Allah Azza və Cəllə ən azmış yol adlandırır. Sonra da ayənin sonunda deyir ki, şübhəsiz ki, Allah zalim adamları doğru yola yönətməz. Qasas surəsi 50-ci ayə. Deməli, qardaşlar, bizim qarşımızda iki yol var. Ya Allahın göndərdiyi peyğəmbərə öz nəfsi istəyindən danışmayan, danışdığı ancaq vəhi, Allahdan olan təqin olana uymalısan, haqq yola gedəcəksən. Ya da ki, onu bir kənara qoyacaqsan, öz nəfsi istəyə tabi olacaqsan, bax, bu Allahın Azze və Cəllənin buyurduğu ən azmışlardan olacaqsan, Allah qorusun. Ona görə, bax, sünnəyə biz dəvət eləyəndə, sünnəyə tabiəsə dəvət eləyəndə, bax, bunu nəzərə tut dəvət eləmək ki, yəni qurtuluş yoludur bu. Seçim deyil, bunu da seçə bilərsən. Ona da xeyr, bu sənin qurtuluş yolundur, başqa qurtuluş yolun yoxdur.